aleyküm, necəsiz? Yaxşısınız. Ha, deməli... Deməli, nağılı... Qısaca əvvəlin danışım. Bir kişi var idi, bunun bir qızı var idi, bir də arvadı var idi. Ay, çox sağ olun. Bir də arvadı var idi. Qızımın adı Fatma idi. Gözəl olduğuna görə hamı buna Gözəl Fatma deyirdi. Amma işdi də, həyat deyil oldu ki, bu kişinin arvadı qəfil naxoşlayır, dünyasını dəyişir. Kişi də ağlayır, sızlayır, ağlayır, sızlayır. Amma deyin görüm, ağlamaqla bu dünyada bir iş düzəlirmi? Düzəlmir. Kişi də bunu başa düşdü ki, ağlamaqla iş düzəlmir, nəsə eləmək lazımdır. Nə mən tək qalmayım, nə də balam yetim böyüməsin. Bilmədi neynəsin, getdi başqa arvad aldı. Kişilərdə belə olur, neynədiyini bilməyəndə gedir başqa arvad aldı. Amma bu arvad əzazilin biriydi. Bunlara gün verirdi, işıq vermirdi. Nuh deyirdi, Peyğəmbər demirdi. İndi gəlsin ki, ah, deyək, gəlir, gəlir, gəlir. Nə danışırsan, ay? Nə kərənləyirsən sən? Nağıldan, ağıl danışıram. Ay, qız Fatma! Harada qalmışsan? Fatma! Hə, gəldim. Hə, nə qaz? Bəli. Bəli deyim, yorulub. Bəli, gəlir. Həyət süpürmüsən? Bəli. Toyuq cücəyə dən vermişsən? İndi verəcəydim. İndi verəcəydi. Bəs yemək pişirmişsən? Bəli. Nə pişirmişsən? Dolma, kələm dolması. Kələm dolması. Kələm dolması. Mənim qızım kələm dolması sevmir. Yarpaq dolması, sarımsaq qatığı da bol. Başa düşdün? Axı siz sarımsaq xoşlanmırsınız. Düz deyir, ha? Savanla xoşlanmırsınız. Mən dedim, mənim qızım kələm dolması sevmir. Başa düşdün? Başa. Sən mənim qızım Fatma üçün yarpaq dolması pişirməliydin. İnəyi otarmısan? İndi gedib otararam. İndi gedib otaracaq. Mən neyniyim bu qızla? Hə, narahat ol. Mən neyniyim? Belə şey olar, belə tərbiyə olar. Gedirsən, inəyi otarırsan. Orada da boş qalmırsan, ha? Eşidirsən? Götürürsən bu yunu? Didirsən? O yunu yaxşı didməsən, sənin saçını yun kimi didəcəm. Eşitdin? Eşitdim. Di get, itil gözümün qabağından. Yoruldum, baba. Çox yoruldum. Uşağa tərbiyə vermək bilirsən, necə əzab, necə çətindir. Əslində, o qədər də çətin deyil. Tərbiyə verənin özü tərbiyəli olsa kifayət edir. Çox kərənləyirsən, ha, qoca. Nağılı danışan mənlə mübahisə edin. Nəysə, nağıl dili yeyin olar deyirlər. Deməli, bu Göyçək Fatma getdi həm inək otarmağa, həm yun didməyə. Yunu didəndə qəfil bir külək qalxdı, aldı bunun bir tükə əlçimini, yəni o yunun bir hissəsini. Qaldırdı havaya, əlçim uçdu Fatma qaçdı, əlçim uçdu Fatma qaçdı. Yel baba! Yel baba! Əlçimimi sal baba! Yel baba da apardı bunun o əlçimini saldı, meşənin ortasında tək tənha yaşayan qoca bir qarının evinin bacasından düz içəri. Baxaq görək, nə tər oldu, hancar oldu. Ev yəsim! Ay, ev yəsi! Baba, evdə heç kim yoxdur. Var, var. Yaşlı, qoca bir qarıdır. Elə nənə can desən, kifayət eləyər. Siz də nənə can deyirsiniz də, yəqin ki. Nənə can! Ay, nənə! Nənə can! Nənə! Nənə budur? Nənə budur. Kimsin? Niyə qoymursan məni yatmağa? Salam, nənəcan. Salam. Sən kimsin? Mən? Mən Fatmayam. Fatma? Hə. Nə istəyirsən? Bilirsiniz, nənəcan, gəlin bura, gəlin. Bilirsiniz, yer baba mənim əlçim uçurdu. Gəlin, gəlin. Yavaş. Ay, ay, yavaş, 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 yavaş. İncitmədim ki. Yox. Yer baba mənim əlçim uçurdu, sizin bax o bacanız var, ha. Oradan içəri saldı. Mən də gəldim, qalaparım.
Ver görüm ne istiyorsun ay kızım. Ben... Dedim de elçimi istiyorum. Gel baba elçimi uçurttu bacağınızdan saldı ben de geldim ona. Koca qarıyanda yadımdan çıxır ay baba. Bir gel benim başımı dara. Darağ qarıyam. Gedim getirim. Darağ değil burada. Başım dara. Ne yaxşı? Dara bu. Darıyam. Yavaş. İndirmirəm. Ay. Yox, yox, yox. Ay. Arada çağırım saçlarınızı çoxlu çoxlu darayım. Nənəcan yaxşı? Çox sağ ol, çox sağ ol. Çox gözəl qızım. Bəli. De görüm mənim saçlarım gözəldir yoxsa sənin ananı? Əlbəttə ki sizin saçlarınız gözəldir. Mənim saçlarım çox gözəldir, çox gözəldir. Qızım, qoca qarıyam. Saçım yaman qaşınır. Bir gel başımı bitdi. Bittim? He, bitti. Bitti, bitti. Bitti deyir, bittiyim bitti, de. O bitlerin de evde olan vaxtlar vardı. Kızım. Bəli. Ne görüm? Benim bitlerim gözeldir yoksa senin ananın? Nənəcan. Sizin bitleriniz, birerleriniz laf bülbül kimi cəh cəh vurulur. Çok güzel, çok güzel. Kızım. Dünyam bir dəqiqə. Elçimi verəcəksiniz, nənəcan? Yox, görürsən, qorxursan ki. Qurbağa, yox, niyə qorxum ki? Onda götür. Götürüm, bəlkə götürməyim. Yox, götür, götür. Yaxşı, götürəm. Ay, götürəm. He, qızım, ne görün? Bu qurbağa gözəldir, yoxsa insanlar? Qurbağa, yoxsa insanlar? Ne deyin? Bak burada müdrik cevap vermek lazımdır. Denen könül seven göçey ola. Nene can. Ay can. Ay nene. Can nene can. Könül seven göçey ola. He. Çok güzel. Çok hoşuma geldi. Benim de siz hoşuma geldiniz. Gelin sizi ayağa kaldırın. Diyan diyan diyan. Hayat bacanızı temizleyin. Sizin için çoklu yemekler. Yaxşı ne yaxşı. Ev yığıştırma Fatmanın elinde su içmek gibi bir şeydi. O qarıya kömək elədi, evini yığıştırdı. El gezdirdi, yemeğini pişirdi, karnın donla çok hoş çok geldi. Çok hoşum geldi, çok. Ben de sizden hoşum geldi. Kızım, sen benim saçımı daradın, başımı bitirdin, evimi yığıştırdın. Sen benim hoşuma çok geldin. Çok sağ ol, nenecan. Mükafatlandıracağım. Ne mükafat? Yakin ki elçimi vereceksiniz. Vereceğim, vereceğim. Yakın gelir. Kızım, gedende yolda kabağına 3 bulak çıkacak. Bulak? He, birinin suyu kap. Qara şəvə kimi. O birinin suyu ağappaq süt kimi. Üçüncüsünün də suyu qıpqırmızı lalə kimi. Qıpqırmızı lalə kimi. Amma yaxşı qulaq as. Gedirsən, ağ su bulaqda çimirsən, qəşək qəşək. Qara bulaqda saçlarına, qaşlarına, kifrinə sürtürsən. Qırmızı bulaqdakı sudan dodağına, yanaqlarda sürtürsən. Çox gözəlsən, çox gözəl də olacaqsan mənim bala. Çox sağ olun, nənəcan, çox sağ olun. Amma mən indi tez gedim, yoxsa analığım buna görə mənə döyər, yaxşı mı? Get, get, get. Çox sağ olun. Sağ ol. Qızım, ay qızım. Elçimin qaldı. Elçimin lap yadımdan çıxmışdı. Əgər bu yolun hamısı burada olsa, yaxşı, yaxşı. Analığım buna görə də mənə döyərdi. Get, çox sağ olun. Get, məni yadına sal. Gel yanıma. Tez tez gələcəm yanınıza, yaxşı nənəcan. Çok demeli. Güzel, güzel. Hoşuma geldi. Çok sağ ol qarı nənə, çok sağ ol. Qarı nənə əslində xeyirxah biriydi. Elə görünməyinə baxmayın. Heç vaxta görünüşə aldanmayın. Bu mələk.